Məktəblərdə şagirdlər arasında baş verən insidentlər bitmək bilmir. Bu dəfə Goranboyda məktəblər arasında bıçaqlama olub. Hadisənin təfərrüatı bir qədər sonra. Axşamınız xeyir olsun, hörmətli izləyicilər. Yekun xəbər buraxılışını təqdim edirik. Studiyada Yelmar Məmmədidir. Başlayaq hamuslardan. Mirzoyan Ermənistanı çıxılmaz vəziyyətə salır. Zaxarovadan rəsmi İrəvana sərt cavab. Belarus müharibəyə tam hazırdı. Aleksandr Lukaşenko kimlərə xəbərdarlıq etdi? 11-ci sinif şagirdi məktəbli yoldaşını bıçaqladı. Goranboyda təhsil müəssisəsində insident baş verdi. İndi isə daha ətraflı. Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken prezident İlham Əliyevə zəng edib. Ermənistan və Avropa İttifaqı ilə birgə keçiriləcək 5 aprel görüşünün Azərbaycanın qarşı olmadığını və buna aydınlıq gətirilməsinin vacib hesab etdiyini deyib. Dövlət başçısı isə bir sıra vacib faktları Blinkenin diqqətinə çatdırıb. Aprelin 3-də Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinken Azərbaycan prezidenti İlham Əliyevə zəng edib. O, aprelin 5-də Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı və Ermənistan arasında keçiriləcək üçtərəfli görüşün Azərbaycan tərəfdən narahatlıq doğurduğuna dair xəbərlər aldığını və bu xüsusda Prezident İlham Əliyevlə danışaraq məsələyə aydınlıq gətirməsini vacib hesab etdiyini deyib. Dövlət katibi söz gedən görüşün əsas mahiyyətini Ermənistanın iqtisadi inkişaf məsələlərini təşkil edəcəyini diqqətə çatdırıb. Prezident İlham Əliyev qeyd edib ki, onda olan məlumata görə üçtərəfli görüşə hazırlıq prosesində Ermənistana hərbi dəstək və birgə hərbi təlimlərin keçirilməsi, Azərbaycanla sərhəd yanı ərazilərdə hərbi infrastrukturun yaradılması, Avropa İttifaqının Avropa Sülh Mexanizmi xətti ilə və Amerika Birləşmiş Ştatları büdcəsi hesabına Ermənistanın silahlandırılması kimi məsələlər də müzakirə olunub. Dövlətimizin başçısı anti-Azərbaycan mahiyyəti daşıyan bu kimi addımların, o cümlədən Fransa tərəfindən də Ermənistanın silahlandırılması siyasətinin regionda silah yarışına rəvac verdiyini və təxribatlara gətirib çıxaracağını vurğulayıb. Telefon danışığı zamanı Antony Blinken 5 aprel görüşünün Azərbaycana qarşı olmadığını vurğulayıb. Söhbət əsnasında Ermənistanla Azərbaycan arasında sülh danışıqlarına dair müzakirə aparılıb. Prezident İlham Əliyev Xarici İşlər Nazirlərinin sülh müqaviləsinin mətni üzrə Berlində apardıqları danışıqların prosesin irəlilədilməsi baxımından faydalı olduğunu və danışıqların sürətləndirilməsinə ehtiyac olduğunu deyib. Həmçinin dövlətimizin başçısı Qərbdə Azərbaycanın Ermənistana hücum etmək niyyətində olduğu barədə səsləndirilən ittihamların tamamilə əsassız olduğunu vurğulayıb. Prezident İlham Əliyev aprelin 2-sində Fransada Antony Blinken ilə keçirilmiş mətbuat konfransında Fransa Xarici İşlər Nazirinin yalan danışaraq Azərbaycanı Ermənistanın ərazi bütövlüyünü tanımamaqda və Ermənistana qarşı təhlükə mənbəyi olmaqda ittiham etdiyini bildirib. Dövlətimizin başçısı Azərbaycanın 2022-ci ildə Praqa görüşü zamanı qəbul edilmiş bəyanata və Almata bəyanatına sadiq olduğunu vurğulayıb. Prezident İlham Əliyevin qənaətinə görə aprelin 5-də keçirilməsi planlaşdırılan Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı və Ermənistan üçtərəfli görüşünün qeyri-şəffaf hazırlanması, qeyri-inklüziv xarakter daşıması və Azərbaycanın haqlı iradlarına baxmayaraq təxirə salınmaması Cənubi Qafqazda sülhə, əməkdaşlığa deyil, ayrıcı xətlərin və nəticə etibarilə gərginliyin yaranmasına gətirib çıxaracaq. Söhbət zamanı Azərbaycan və Amerika Birləşmiş Ştatları arasındakı tərəfli əməkdaşlıq məsələlərinə də toxunulub. Antony Blinken bu ilin fevralında Münxen Təhlükəsizlik Konfransı çərçivəsində Prezident İlham Əliyevlə apardığı müzakirələri qeyd edərək, ölkəsinin müxtəlif sahələrdə Azərbaycanla əməkdaşlığı genişləndirmək niyyətində olduğunu vurğulayıb. O, həmçinin COP29 çərçivəsində iki ölkənin nümayəndə heyətlərinin təmaslarını qeyd edib. Prezident İlham Əliyev Münxen Təhlükəsizlik Konfransı çərçivəsində keçirilmiş görüşdə müzakirə olunan istiqamətlər üzrə Azərbaycanın da Amerika Birləşmiş Ştatları ilə ikitərəfli əlaqələrin inkişafında maraqlı olduğunu, COP29-un iqlim dəyişikliyi məsələləri və yaşıl texnologiyalar sayəsində ölkələrimiz arasında əməkdaşlıq üçün yaxşı imkanlar yaratdığını bildirib. Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarova rəsmi İrəvana sərt cavab verib. Ararat Mirzoyanın Rusiya və Ermənistan fərqli dillərdə danışır açıqlamasını şərh edən xanım diplomat erməni nazirin ölkəsini çıxılmaz vəziyyətdə saldığına diqqət çəkib. Ararat Mirzoyan kimi adamlar Ermənistanı çıxılmaz vəziyyətə salırlar. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova aprelin 3-də keçirdiyi brifingdə deyib. O, Newsroom-un Ermənistanın Xarici İşlər Nazirinin Rusiya və Ermənistan müxtəlif dillərdə danışırlar açıqlaması ilə bağlı sualını şərh edərkən deyib. Ararat Mirzoyan kimi adamlar Ermənistanı çıxılmaz vəziyyətə salırlar. Söhbət Mirzoyanın Argentina mətbuatına verdiyi müsahibədən gedir. O, Rusiya ilə Ermənistan arasında diplomatik münasibətlərin sonlandırılmasına dair sualı cavablandırarkən bildirib ki, gələcəklə bağlı açıqlama verə bilməz. Adətən hakimiyyətdə olan siyasətçilər yalnız gələcəyi proqnozlaşdırmır, onu yaradırlar. Ararat Mirzoyanın Ermənistan və Rusiya arasında diplomatik münasibətlərin qurulmasının ildönmə
səhifəsində səsləndirdiyi bu fikirlər müəmmalıdır. Həmin müsahibədə bildirilib ki, indi İrəvanın əsas müttəfiqləri ABŞ və Avropa İttifaqıdır. Soruşmaq olarmı ki, indi, yəni nə vaxt, 2024-cü ilin mart-aprel ayı, bundan əvvəl və sonra tarix bitir, Ermənistan hökuməti Rusiya və digər yaxın müttəfiqlərinlə münasibətləri Avropa İttifaqı və ABŞ-ni şirnikləndirən müvəqqəti bonuslar naminə qurban verir. Bonusov, которыми Ереван поманили Евросоюз и США. Мария Захарова onu da əlavə edib ki, Ermənistan Rusiyaya və ya tərəfdaşlarına, müttəfiqlərinə deyil, öz xalqına xəyanət edir. Suriyada İran konsulluğuna hücumdan sonra İsrailin təhlükəsizlik tədbirləri çərçivəsində Bakıdakı səfirliyinin işini dayandırmasına bağlı məlumatlar yayılıb. Deyilənlərə diplomatik missiyadan münasibət bildirilib. İsrailin Azərbaycandakı səfirliyi öz iş rejimində heç bir dəyişiklik etməyib. Bu barədə diplomatik missiyadan reporta məlumat verilib. Bildirilib ki, səfirlik təhlükəsizlik məsələlərinə münasibət bildirmir və fəaliyyətin olduğu kimi davam etdirir. Qeyd edək ki, bəzi media subyektlərində İranın Dəməşqdəki konsulluğuna endirilən hava hücumuna cavab reaksiyası fonunda İsrailin Bakı və Əbu Dabidəki səfirliklərini təxliyə etdiyinə dair məlumatlar yayılıb. Xatırladaq ki, ötən gün İran parlamentinin deputatı Cəlal Rəşidi Kuçi İsrailin Azərbaycandakı səfirliyinin binasını vurmağı təklif edib. İsrailin Suriyanın mərkəzinə endirdiyi zərbələr nəticəsində İranın diplomatik nümayəndəliyinin dağılması iki ölkə arasında münasibətləri daha da gərginləşdirib. Hətta rəsmi Tehran hücumda ittiham etdiyi Suriya və Amerika Birləşmiş Ştatlarını müharibə ilə hədələyir. Ekspertlər yaranan vəziyyəti şərh ediblər. İzləyək. İsrailin Suriya paytaxtına endirdiyi və İran konsulluğuna aid binanın dağılması ilə nəticələnən hava zərbəsindən sonra aralarında briqada generalının da olduğu 7 İranlı zabitlə yanaşı ümumilikdə 13 nəfər həlak olub. İran hücuma görə məsuliyyəti İsrail və Amerika Birləşmiş Ştatlarının daşıdığını bildirməklə, dolayısıyla hadisənin müharibəyə əsas yaratdığına işarə edib. Lakin İranın buna bənzər hədələyici bəyanatlarının heç bir nəticəsini görmədiyimiz üçün rəsmi Tehranın bu dəfə hansı addım atacağı ilə bağlı bir sıra suallar yaranıb. Məsələn, 2020-ci ilin yanvarında Birləşmiş Ştatların kəşfiyyatı tərəfindən Bağdat Hava Limanında Sepahın quru qoşunlarının komandanı Qasım Süleymaninin öldürülməsi İran tərəfindən daha çox təhdid dolu reaksiyalarla yadda qaldı. Nəinki adekvat cavab verməklə. Bundan başqa 2024-cü ilin yanvarında Suriyada fəaliyyət göstərən Qüds Qüvvələri Hərbi Birləşməsinin briqada generalı və digər 4 nəfər sepah mənsubu İsrail hücumu nəticəsində həlak olsa da, İran yenə də adekvat addım atmayıb. Maraqlıdır, rəsmi Tehranın bu dəfəki reaksiyası necə olacaq? İran yenə də birbaşa müharibəyə müdaxilə etməkdən çəkinəcək. Yenə də ənənəvi olaraq özünün muzlu proksi qüvvələrindən istifadə edərək ya Həmas, ya Livandakı Hizbullah və yaxud da Suriyadakı milisləri tərəfindən İsrailə müəyyən raket atəşləri həyata keçirilə bilər. Bunu da qisas kimi təqdim edə bilərlər və yaxud da ki, İsrailin diplomatik nümayəndəlikləri müxtəlif ölkələrdə terror hücumuna məruz qala bilər. Rəsmi Tehran yaxşı başa düşür ki, İsrailə qarşı hansısa əməliyyatların keçirilməsi, hansısa adekvat addımların atılması onu təksə İsraillə yox, həm də ABŞ-la da arzu olunmaz qarşı durmaya cəlb eləyə bilər. Odur ki, İran bu kimi hallarda birbaşa deyil, öz nəzarətində olan ayrı-ayrı proksi qüvvələr vasitəsilə cavab verməyə üstünlük verir. Yəni, indiyə qədər də bu belə olub. İndiki halda da İranın elə Qasım Süleymaninin öldürülməsində olduğu kimi hansısa ciddi cavab tədbirləri həyata keçirəcəyi inandırıcı deyil. Qeyd eləyək ki, İran-İsrail münasibətləri 1990-cı illərdən sonra pozulmağa başlayıb. Buna səbəb kimi Tehran rejiminin yaxın şərqdə beynəlxalq geosiyasi durumu dəyişdirmək cəhdi göstərilir. Lakin tərəflərin birbaşa deyil, daha çox sosial-siyasi tərəfdar qruplardan istifadə etməklə bir-birini hədəfə alması qarşıdurmanın həlli ilə deyil, bugünə qədər aktiv fazada qalması ilə nəticələnib. Bu arada Belarus prezidenti də qərbə xəbərdarlıq edib. Ölkəsinin müharibəyə tam hazır olduğunu deyən Aleksandr Lukaşenko bu xəbərdarlığın səbəblərini açıqlamayıb. O, hansı ölkə ilə müharibə edəcəyi barədə də məlumat verməyib.
Belarus müharibəyə tam hazırdır. Bu fikirləri Belarus prezidenti Aleksandr Lukaşenko deyib. Dövlət başçısı hansı ölkə ilə müharibə edə biləcəyini və səbəblərini açıqlamasa da, verdiyi bəyanatdan hər növ gərginliyə hazır olduğu bəllidir. Heç kimə inanmayın ki, biz güya müharibə istəyirik. Biz sadəcə müharibəyə hazırlaşırıq və bunu açıq deyirəm. Sülh istəyirsinizsə müharibəyə hazır olmalısan. Bu fikirləri məndən öncə deyənlər çox haqlıdılar. Əgər oradan dost olmayan ölkələrdən kimsə qışqırıb bizi tənqid edirsə, bilin ki, biz düzgün iş görürük. Əgər orada bizi tərifləməyə başlasalar, əsl fəlakət onda olar. Anlamaq lazımdır ki, onların bizi tərif etdikləri gün siyasi gedişatımızı dəyişməliyik. Biz heç kimi təhdid etmirik, nə də başqasının torpağında gözümüz var. Amma öz payımızdan da kiməsə vermərik. Belarus prezidenti onu da bildirib ki, respublikada müvafiq bölmələrə lazımi təlimlər keçirilib, ordu qoşunları isə müxtəlif növ silah və texnika ilə təchiz edilib. Davam edirik. Daha bir məktəbdə insident baş verib. Şagirdlər arasında mübahisə bıçaqlama ilə nəticələnib. Hadisə Goranboyun Dəli Məmmədli şəhərində yerləşən tam orta məktəbdə qeyd alınıb. Əməkdaşlarımız detalları öyrənməyə çalışıblar. İzləyək. Goranboyda şagirdlər arasında insident baş verib. Hadisə rayonun Dəli Məmmədli şəhərində yerləşən tam orta məktəbdə qeyd alınıb. Xəstə Şeyxov Ayxan Goranboy rayon mərkəzi xəstəxanasına döş qəfəsinin ön səthinin kəsilmiş, deşilmiş yarası xəsarəti ilə daxil olmuşdur. Yara təftiş edilmiş. Plevra boşluğu əlaqəsi müəyyən edilməmişdir. Xəstəyə ilkin zəruri tibbi yardım göstərilmişdir, nəzarətdə saxlanılmışdır. Kafi vəziyyətdə evə sonrakı ambulator müalicəyə buraxılmışdır. Həyat üçün təhlükə qeyd edilmədi, ona görə də ambulator müalicəyə buraxılmışdır. Bir bıçaq yarası olubdur. Bir bıçaq yarası idi, bəli. Məktəb rəhbərliyi hadisə haqqında danışmaq istəməsə də, Gəncə Daşkəsən Regional Təhsil İdarəsi məsələyə münasibət bildirib. Qeyd olunub ki, idarənin və rayon təhsili sektorunun əməkdaşları təhsil müəssisəsində olub. Həmçinin aidiyyatı qurumlara məlumat verilib. Rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri müvafiq tədbirlər nəticəsində Dəli Məmmədli şəhərində yerləşən tam orta məktəbin 11-ci sinif şagirdi Ayxan Şeyxovu bıçaqla xəsarət yetirən şəxsin sinif yoldaşı Uğur Tağıyev olması müəyyən edilib. Hazırda müvafiq araşdırmalar aparılır və araşdırmaların nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək. Lənkəranda isə ölümlə nəticələnən yol qəzası baş verib. Yük avtomobilinin traktorla toqquşmasından sonra hər iki nəqliyyat vasitəsi aşıb. Hadisə zamanı 3 nəfər xəsarət alıb, onlardan biri isə dünyasını dəyişib. Lənkəranda yol qəzası baş verib. Hərəkətdə olan yük avtomobili traktorla toqquşub. Yük avtomobili idarə etməni itirərək yol kənarına aşıb. Qəza nəticəsində Lənkəran sakinləri 38 yaşlı Amil Qafarov, 42 yaşlı Elməddin Cavadov və 27 yaşlı Samir Abbasov müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Üç nəfər kişi cinsli döş nahiyəsinin küt travması, travmatik şok, bədənin müxtəlif nahiyələrinin əzilmiş, didilmiş yaraları, sol topuğun açıq sınığı diaqnozları ilə Lənkəran rayon mərkəzi xəstəxanasının təcili yardım şöbəsinə hospitalizasiya olunub. Yaralılara ilkin tibbi xidmətlər göstərilib, vəziyyətlərinə uyğun olaraq iki nəfərin müalicəsi reanimasiya şöbəsində, digərinin müalicəsi təcili yardım şöbəsində davam etdirilir. Qeyd edək ki, Samir Abbasov xəstəxanada dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır. Oğuzdakı avtomobil körpüsü ilk baxışdan normal görünür. Üzərindən də hamı rahatlıqla gedib gəlir. Amma bir müddət sonra körpünün kənarında böyük dəliklər müşahidə edilib. Avtomobil yolları agentliyindən isə açıqlama verilib ki, heç kim narahat olmasın. Bu körpüdə hər hansı qəzalı vəziyyət yoxdur. Hazırda mən Oğuz və Qəbələ rayonlarının sərhədindən keçən Türyançay çayı üzərində salınmış körpünün üzərindəyəm. Son vaxtlar yağan güclü yağışlar nəticəsində körpünün hər iki başında belə dəliklər əmələ gəlib. Artıq dəliklərin ərazisi genişlənərək yolun hərəkət səsinə çatıb. Bu isə avtonəqliyyat vasitələrinin hərəkəti zamanı yaranan problemdən xəbər verir.
Qeyd edim ki, söz gedən əraziyə baxış keçilib, körpünün dayanıqlığına, konstruksiyasında nəsə problem yarada biləcəyi bir nöqsan aşkarlanmayıb. Vətəndaşlarımız rahat şəkildə həmin körpüdən istifadə etməyə davam edə bilərlər. Ümumiyyətlə, əlavə edim ki, körpülərə, yollara mütəmadi olaraq baxış keçirilir. Əgər hər hansı bir problem aşkarlandıqda, dərhal aradan qaldırma istiqamətində də addımlar atılır. Binə qəsəbəsində bədbəxt hadisə baş verib. Şahid Mehrəliyev kanalizasiya quyusunda iş görərkən qəfil partlayış olub. Ağır xəsarət alan ev sahibi hadisə nəticəsində həyatını itirib. Paytaxtın Xəzər rayonu Binə qəsəbəsində partlayış baş verib. Hadisə yerində təfərrüatlarla bağlı mikrofonumuza danışmaq istəməsələr də şifahi olaraq bildirildi ki, 41 yaşlı Şahid Mehrəliyev mərkəzi kanalizasiya sistemi olmadığından həyatyanı sahədə təbii ehtiyaclar üçün qazılan quyuda iş görən zaman partlayış olub. Nəticədə Şahid Mehrəliyev ayaq sümüklərinin sınığı, açıq kəllə beyin travması və üz yanığı xəsarətləri ilə xəstəxanaya aparılarkən yolda dünyasını dəyişib. Azərsudan da deyilənləri təsdiqlədilər. Həmin ərazidə ümumiyyətlə kanalizasiya infrastrukturu mövcud deyil. Həmin ərazidə vətəndaşlar şambolardan, özlərinə aid fərdi quyulardan, septik quruqlardan istifadə edirlər və həmin o partlayışda, həmin o quruqda baş verib. Ərazidə Azərqaza məxsus kəmərin partlaması iddialarına da aydınlıq gətirildi. Hadisənin baş verdiyi ərazidə Sokarın Azərqaz İstehsalat Birliyinə aid olan yeraltı qaz kəmərləri yoxdur ki, burada da hansısa bir sızmanın nəticəsi olaraq partlayış baş versin. Yəni, hadisə yerində bilirsiniz ki, hüquq mühafizə orqanları araşdırma aparır. Ən dəqiq məlumatı, hadisənin baş vermə səbəbi məhz bu istintaq orqanlarının gəldiyi qənaətdən sonra bəlli olacaq. Təhlükəsizliyi üzrə ekspertlər deyir ki, kanalizasiya sistemi olmayan fərdi yaşayış evlərində qazılan quyular dədə-baba üsulundan yox, mütəxəssislər tərəfindən icra olunmalıdır. Quyunun diametri, hündürlüyü nəzərə alınmalıdır. Əks halda ancaq fərdi şəxslər tərəfindən necə deyirlər dədə-baba qaydasında quyuların qazılması, bunun yarada biləcəyi təhlükələr də vardır. Ümumiyyətlə isə kanalizasiya quyuları istehsal kanalizasiya quyuları ilə məişət kanalizasiya quyuları, yağış sularının kanalizasiya quyuları, yəni bunlar hər bir ayrı-ayrılıqda şəbəkələr olmalıdır. Ancaq fərdi yaşayış evlərində həyatyanı sahədə qazılan kanalizasiya quyularına həm belə deyə məişətdə istifadə olunan kanalizasiya şəbəkəsi həmin belə deyə kanalizasiya quyusuna birləşir, həm də digər təyinatlı belə deyək, axıntılar da olma ehtimalı ola bilər. Bu da kimyəvi və geoloji proseslər nəticəsində qarışıq qazlar əmələ gətirə bilər ki, müəyyən partlayışlara gətirib çıxartma ehtimalı ola bilər. Ekspert onu da əlavə etdi ki, hətta evin daxilində baş verən qaz sızması da həmin quyuya dola partlayış baş verə bilər. Ehtiyacınızı ödəməkdən ötürü qazdığınız quyuda boğulmamaq üçün deyilənlərə əməl etməyiniz tövsiyə edilir. Paytaxtda isə ev sahibinin yuxuya getməsindən istifadə edib mənzilə soxulublar və külli miqdarda vəsaiti oğurlayıblar. Lakin əməli törədən şəxs çox keçmədən ələ keçib. Paytaxtın Nəsimi rayonunda naməlum şəxs evlərin birindən 18.500 manat oğurlayıb. Bu barədə zərər çəkən polisə şikayət edib. Daxili İşlər Nazirliyindən verilən məlumata görə, əməli törədən Təbriz Əhmədov ev sahibinin mənzilin qapısını açıq saxlayaraq yuxuya getməsindən istifadə edib. Mənzildən külli miqdarda pul oğurlayıb. Araşdırmalar nəticəsində sözü gedən şəxs tutulub. Digər əməliyyatlar zamanı paytaxt ərazisində narkotiklərin qanunsuz dövriyyəsindən məşğul olan Vüqar Həsənov, Fərid İskəndərov və Gülməmməd Musayev də tutulublar. Həmin şəxslərdən 2 kilogramdan artıq marixuana, heroin və metamfetamin aşkarlanıb. Faktlarla bağlı araşdırmalar aparılır. Və sonda, Mərdəkandakı bir məzar daşı görənlərdə təəccüb yaradır. Nə qədər qəribə səslənsə də baş daşında QR kod əksini tapıb. Əməkdaşlarımız söz gedən qəbirsanlıqda olub, mövzunu araşdırıblar. Mərdəkən qəbristanlığındayıq. Buradakı bütün məzarların üzərində ad, soyad, doğum və ölüm tarixi qeyd edilir. Lakin burada bir məzar var ki, o digərlərindən çox seçilir. Səbəb isə məzarın üzərindəki QR koddur. Bu QR kod vasitəsilə dünyasını dəyişmiş şəxsin həyat hekayəsi ilə yaxından tanış olmaq olar. Bu şəxs mənim atamdır. Bu ideyaya mən gəlmişəm bir qadın şəhid övladı məzarın yanında soruşmuşam ki, onun haqqında. Qadın mənə öz
uşağı haqqında danışıb. Mənə çox maraqlı olub. Mən 15-20 dəqiqə onunla danışandan sonra demək olar ki, onun uşağını tanımışam. Onun ağrısını hiss etmişəm. Ondan sonra da mən də istəmişəm ki, mənim atam haqqında bilsinlər. Atamı çox istəmişəm. Əvvəl yenilik kimi başa düşmədilər. Sonradan səhifəyə girib hər şeyə baxandan sonra başa düşdülər ki, bu lazımlı bir şeydir. Ona görə normal. Qeyri-adi münasibət hamıdan demək olar ki, gəlir. Hamı birinci başa düşməyədiyinə görə kimsə gülür, kimsə ayrı cürə onu başa düşür. 50 ildən sonra da sizin ulu nəticəbiz də gəlib biləcək ki, kim olub onun ulu babası. Ondan sonra şəkillər silinməyəcək, şəkillər qalacaq yaddaşda, videolar qalacaq yaddaşda. Qəbristanlıqda dəfn olunan şəhidlərin məzarı üzərində də eyni QR kodları görmək mümkündür. Bu QR kodları da skan etdikdən sonra hər bir şəhidin həyat hekayəsini izləyə bilərsiniz. Belə hörmətli izləyicilər, daha bir buraxılışımızın sonuna gəldik çatdıq. Siz isə bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace peyki vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekom 10-cu, Sitinet 18-ci, Connectivity 2-ci, KTV-də analog yayımında 12-ci, rəqəmsal yayımında isə 22-ci kanalda. Ailə TV-də isə IP yayımında 8, rəqəmsalda 17-ci, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalınızı tapıb izləməyə davam edin. Növbəti buraxılışlarda görüşənə dək sağ olun, salamat qalın.